Nəsimi rayon ərazisində olan küçə ticarətinə məşğul idim. Ora həm dəmir yol qapalı, həm də cəmiyyətdə baxır. Və 2 aya yaxındır bizim yerimizi yığıblar, qoymurlar işləməyə. Mal qalıb əlimizdə, 7000-ə qədər də borcum var sədərəyə. Hər gün də zəng eləyirlər və mallar da vaxtı 5-6 gün qalıb. Sezonlu mallardır, vaxtı qurtarmağına az qalıb. 7000-ə qədər ziyan dəyib. Və bu məsələ ilə əlaqədar prezidentə onlayn şəkildə müraciət eləmişəm. Onlar da göndəriblər Dəmir Yol Qapalı Səhmdar Cəmiyyətin departament şey var, əmlak komitəsinə. Orada da Samir adında bir əmlak işçisi var. O da götürüb mənə nə zəng eləməmiş, nə bir şey eləməmiş, çağırmamış, vətəndaşdan şikayət eləmişəm, nədir problemi. Götürüb Nəsimi rayon icra hakimiyyətini, deməli onlara məktub göndərib küçə ticarətini yığışdırmaq barəsində. Götürüb o məktubu tikib onun üstünə, abratını göndərib yenə prezidentə varadı. Və mən də bu şeyinə maraqlandım. Nəsimi rayonu bir aydır mən gəzirəm. Nəsimi rayon ərazisi olan Əcəmi metrosunun ətrafı elə 28-in bizim o işlədiyimiz yer yox, ondan yuxarı, ondan aşağı bütün küçə ticarəti var. Bunların dəfələrlə mən Nəsimi rayonun, deməli, Erco deyilən şöbə var orada, mənzil kommunal şöbəsi. O 17 saylı ərazi, elə bir ora 17 saylı JİK baxır. Onun rəisinə, Eldar müəllimə dəfələrlə demişəm, bu var, bizi də imkan ver. Deyə olmaz, heç mail vermir. Elə bir həmin ticarət Nəsimi ərazisində deyil. Dünənləri şəxsən mən Nəsimi rayon ərazisində Əcəmi 20 yan var olan ərazilərdə gəzdim. Bütün küçə ticarəti var. Az da olsa var. Var, yəni bunlar bir dənə buranı yığışdırıblar. Ay yarımda da polisə də yaxınlaşmışam. Hamısına da yaxınlaşmayan heç bir xeyri yoxdur. Yazılı sürətdə bir dənə prezidentə yazmışam. Facebook, Nəsimi rayonu icra hakimiyyətinin Facebook saytına şəkillər də atmışam. Küçə ticarəti ilə bağlı, onun arasında olan küçə ticarəti ilə bağlı şəkillər atmışam, yazılar da yazmışam. Heç reaksiya verən yoxdur, heç belə sayan yoxdur konkret. Hələ budur ki, mənə dəyin ziyandır. Mənə imkan versinlər 15 günü, 20 gün malımı əldə edin. Mənim başqa bir istəyim yoxdur. Yəni, cəmatın puludur, sədərəyin, binənin puludur. Etibar edib, mənə mal veriblər. Mən də orada neçə illərdir işləyirəm. İndi də imkan vermirlər. O malı əritmək üçün, yəni mənə şərait yaratmalıdırlar. Onu da heç cürəm yazırsan, onlar da öz işlərini görürlər. Başqa heç nə. O qədər məcbur eliblər, mallarımı götürüm, gedim prezident aparatının qabağına. Başqa yox. Mən ancaq cənab prezidentə müraciət eləmək istəyirəm. Çünki 3 dənə məktəbli uşaq oxutdururam. Yəni, ailələrdə də heç kim işləyən yoxdur. O, bu məsələ ilə əlaqədar ancaq cənab prezidentə kömək istəyirəm. Yəni bunlar belə eləyirlər. İstəyir bu Nəsimi rayon icra hakimiyyəti olsun, istəyir Dəmir yol qapalı səhmdar cəmiyyəti olsun. Deyir, təzə sədir gəlib, Cavid Qurbanovun yerinə təzə sədir dəfələrlə gəlib bizi orada görüb, reaksiyası da olmayıb. İndi deyirlər ki, icra hakimiyyəti və onu küçə aldırır. Yaxşı, Nəsimi rayon icra hakimiyyəti məktub göndəribsə, Dəmir yol qapalı səhmdar cəmiyyətinə küçə ticarəti yığışdırmaqla əlaqədar. Yaxşı, Nəsimi rayon ərazisi hamısı küçə ticarətidir. Yaxşı, bu Bakı şəhəri deyil, bu Nəsimi rayonu deyil, bu Azərbaycan deyil məgər? Bu birinə olar, birinə olmaz. Birinə olmaz, beşinə olar. Belə şey olmur axı.